Salamlar, bugün sizlərlə birlikdə Kaplumbağa köyündə kristal laguna gedəcəyik. Onun üçün özəl bir şifrəni çözməliyik. Şifrə də əslində o qədər çətin deyil və bu kostümlər də mənim kristal lagundan topladıqlarımdır. Başımdakı soytarı şapkası, küçük küpe, bir də ki beyaz gözləri saymasaq hamısını kristal lagundan toplamışam. Kristal lagun üçün boss'un olduğu yer tərəflərə gedəcəyik. Sakit bir şəkildə gedəcəm. Yəni heç bir kavga olmayacaq. Uf. Ne oldu lan? Hatta Bob'u kurtarıp gider. Aslında burada bizim eləməli olduğumuz şey, bu daş çox ağırdır. Yəni bunu götürməliyik. Gel. Gel şimdi bura. Bunu aslında bura koymalıyıq. Yəni burada nə eləsək düşmür. Buradan suya gediş kapımız buradadır. İşte biz buradan girəcəyik içəri. Necə girəcəyik? İşte bax belə. Bunu götürəcəyik. Gələcəyik. Qoyacaq. Bu açılacaq. Necə oldu dersək, işte bu küp buraya yerləşdi. İndi kristal lagun sırlarını baş vurduq. Kristal lagunun sırları araşdırılacaq. Bunun üçün özümə balıqçı kıyafəti elədim. Yəni burada sandıqlar, zatlar var. Belə köstəbəklər var yəni hər tərəfdə. Bir də ki bunlar ornitorexdir. Bizim ilk işimiz indi klasik. Yani burada 12 tane sandık var. Ben sadece 6 tanesini atmışam. Bence qalanların hamısı pin olacaq. Çünkü 12 tane kostüm vermə ehtimalı %0'dır. Buraya keçək. Buradan buraya keçmək istəyirəm. Tamam, keçək. Balıq şikanı da buradan topladım. Bir de ki burada da sandık var. İndi biz buradan suya girəcəyik, amma birinci mən buradan akçelər toplamaq istəyirəm. İndi bizim əsl amacımız suya gəldik. Biraz hava yağam. Yox. Ben hara gedəcəyimizi belirləmək istəyirəm. Deyəsən orada deşik var, oraya girəcəm. Bir de ki böyle ətrafda belə şeylər var. Mini balıqlar. Biraz hava tutaq. Birazcık da tamam. Biz əsas yerə gəldik. Her ne kadar əsas olmasa bile birazcık bunun da vacibliyi var. Buraya 2 nəfər gəlirik. Biri burada, digərsə burada. Bu qola basıb buradan keçəcək. Eləməyə çalışsam eləyəmirəm. Çünki ikimiz də eyni anda olmalıyıq. Şimdi burada durduruyorum. Bu alan süper ayı ikililerine ayrılmıştır deyirəm də ki özü də. Salamatı biz üzək geri qayıdaq. Bizim indi gedəcəyimiz yer buradadır.
Biz bura getirəcəyik. Səbəb çünki bizim digər bölümümüz buradadır. Suyun içərisində bir sürü akçe var. Yəni bu da bizim nəfəsimizi məsələn tükənməyə başladığında yeniləyir. Yəni bunları almaq məcburiyyətində qalmırıq. Çıxdıq. Burada minik bir köstəbək var. Deyir ki parkurlarda kötüyüm ve bu parkurları yapan da çok acımasız. Kafamda akvaryum var ama bilmirəm. Suda məni sudan qorumur akvaryum. Niyə belədir bilmirəm. Şimdi biz əsas baba mekanına geldik. Burada bir sürü sandık var. Daha doğrusu sandık değil de taşlar var. Birinci taşımız bu taştı. Bunu indi aparıp yerine koyacaq. Aslında bu birinci taş değil. Aç. Görüyorum. Saniye. Bunu buraya yuvarlayacağım. Özü gedib taxılacaq. Baxın. Tam taxıldı. Açıldı bu. Şimdi gedib ikinci taşımız suyun ortasında. Mənim alacağım ikinci taş suyun ortasındadır. Bir saniye. Harada? Ha, burada. Bunun da indi yeri var. Səhv eləmirəmsə amma bunun yeri bura olmalıdır. Burada yaşıl balıqlardır. Hadi burası olsun. Bence burasıymış. İkinci taşda tapdıq. Nəfəsimiz tükənir. Tamam. Son taşımızın yeri buradır. Son taşı da almaq üçün buraya girəcəyik. Səbəb çünki taş buradadır. Taş necə burada deyirsinizsə, buranın içərisində bir sürü belə başqa taşlar var. Bunları açsınız içərisini. Bu taşı tutacaq və sonra da qalxacaq. Buradan biraz nəfəs alaq və çıxaq. Ən zəhlim gedən daşı əlimdən buraxmaq. Nəfəs varmış. Al şunu. Daşımız yeri burada. Bunu buraya yerləşdirməliyik. Geldi. Nəfəs al. Tamam, şimdi yuxarıya uça bilərəm. Tamamdır. Burada bir tane trampolin var. Ana burada. Buradan böyle uçacaq. Ve burada yine bir tane trampolin var. Buradan istifadə etməliyik. Tamamdır. Buradan da böyle gedək. Şimdi sırada işin en maraqlı kısımlarından biri. Boom. Kafamda soytarı şapkası getdi gördüğünüz gibi. Artık suyun içerisinde oğlum var. Ha tamam. Sonuna kadar nəfəssiz dayanabiliriz. Eğer ki buralarda bir zıplama. Bu arada çok fazla zıplayırıq. Biz deyəsən qarşıya keçməliyik.
Tamam, keçdim. Bu arada en ufak bir hasar yesək, başımızdakiler partlayır. Yani ölürük bildiğiniz. Yani suyun içinde nefes almamaya başlayırıq. Ondan sonra nefesimiz başlayır tükənməyə. Bu ise bizim için böyük bir problemdir. Geldik bura. Bunları da alaq. 55 akçemiz oldu. Pis değil. Birinci mən bura getmək istəyirəm. Çünki dünən yəni buranı qutaranda buraya baxamadım. Mən bir yerdənsə dönüb oranın kilidini açmalıyım. İndi isə mən buradan tullanıb orada medium var. Hadi geldik. Dünən mən buranı eləyəndə, qutaranda burası ara çıxır. Görəsən. Maraqlı sualdır. Bunu indirdik. Aha, bir sandık daha. Ne? Yengeç mi? Çini ne lan? 100% açamadığım bütün sandıkların hamısı burada olabilir. Çünkü niye de olmasın? Of. Oturdum. Kestik buraya. Başa mı geldik biz? Götürmediğim akçeni götürüm. Bence kesin buralarda bir tane de sandık var. Ya, inanırım. I love onion. Tamam, burayı da kestiyse sıradaki yerimize gidebiliriz. Hara gidəsidik? Üstücüm. Ha, buradan bura. Bu tullanışları çox yaxşı dəyərləndirməliyəm. Gəldim. Hazırlıksız yakalandım ama olsun. İşte bak buradan zəhləm gedir. Niye bilirsiniz? Burada belə yaratıklar var. Bunlar bize vurduğunda bizim başımızdaki şey gedir. Mesela bak gel. Çok qəribə də ses çıxartdılar. İnşallah başka yoktur bundan başkası. Görüm. Bitiyor. Görmürsənə. Bax belə. Bax belə. Vaxtında vura da bilməsən ölürsən. Yani bunun dibində tullansam tamam. Haradır? Bura heç lazım. Bəs bura hara çıxır? Maraqlı. Hayır. Aha. Qalabilirim. Nasıl oldu bu? Bir saniye. Bom. Tamam. Bura haradı? Buradan çıkmaz. Neyse biz oyunun biteceğini yere gidelim. Orada en azından bir şeyler var. I love onion. Sandıklar da çizdi daha. İşte indi bayağı yukarıda gördüğümüz bu batozlar sayesinde yukarı kalkacağız. Bir tanesi de burada var. Sesinden bilinir olsun.
Daha sandıq yoxdur. O zaman buradan çəkiriz. Bura bizim bayaq elədiyimiz yerdir. Ora gedəcəm. Oraya getmək istədim. Ya da boş. Tamam. Siz yaxşı gəldiniz. Bura vatozsuz gələnməzdim həqiqətən. Yol həm çox uzaqdır. Ama burada gizli de şey var. Sandık sat. Olabilir mi? Acaba. Bu arada çok uzun atlayırıq. Belə eləmək məncə məntiqli deyil. Çünki bir tullanıram. Allah belasını versin. Hayır, vatto. Skardı. Oğlum niye çekmiyorum? Allah'ım belası vatto. Aha. Şimdi gedənmərəm də indi şurası. Adam biri yaxınlaşsın. Tamam. Şimdi gedə bilərəm. Qabağa gedəcəm çünki niyə də olmasın. Qanatlarında duracağım bir aşağı bir yuxarı. What? Göydə uçuyorum lan. Tamam. Sen gerçekliği algın bozulmadan burada duracağım. Hayır, vatoz yine mənə satdı. Çok sınıflamadık da neyse. Sərdən yuxarıdakı şeylərə gedəmirik. Gözünün üstündə dursan mənə silərsən. Hoşuna gəlmədi deyil. Tamam, şimdi yuxarıdakı vatozlar. Yuxarıdakılardan bir dənəsi mənim gəlişmə. Aha, bu kadar. Çıxış gəlirik. Burası ise çıxış. Çıxdıq. Bunlar ne üçündü belə? Şar şeyin altında kaldı. Buradaki bizim açtığımız sandıklar. Bence qalan sandıqların hamısı ikili odalardan çıxır. Belə olacağını inanmıram. Buradakı qayızlardan da istifadə edərək çıxa bilərik. Və bitirdiyimiz üçün də burada belə bir yer gəldi. Oyun normala döndüğü için çok mutluyum. Şimdi bu çok maraqlı olacaq, baxın. Fikrimi dəyişdim,
Dəyişdim, qalx, dəyişdim, qalxma. Dəyişdim, qalx, qalxma. Qalx, qalxma. Qalx, qalxma. Aslında bak burada çok cezim bir yer var. Gedək indi onu taxaq. Təzə aldığımız kapılmalar. Tamam. Tamam, şimdi geri geldiğimizde olmalıdır. Yoksa o zaman özümüzden bir sürü akçe kazandım. 139 akçem var. O bayaq aldığımız şey neydi bilmirəm. Yengeç Kenny. Daha geçen oldu bence. Bu da geçen durdu. Kalanları saç burada yoktu. Ben maske, dalış kıyafeti. Ne olsun temizlesin. Bu her oha. Bunu seçsem. Bir saniye. Müthiş bir şey geliyor. Banco da seçeyim. Aksesuarlar. Madencil, ancak deniz paleti. Çok geç oldu. Şika. Şika bizim gururumuz. Ol bakayım balıkçı şika. Mumyalayaq bir də şikamızı. Yox, bu yaxşı olmadı. Adi şikamız balıqçı olacaq. Sonra da burada başka da heç nə yoxdur deyəsən. Burada deniz ayısı kafası olsun bakayım. Uy. Bu pis oldu ya. Öz çöhənə kıyafetimizi geri dönək. Adam öldürən oxşaq. Belə daha yaxşı durur. 3 tane de kutu atacağım. Gidip pul yığaq. Çok şaşka. Haydut maskesi level 4. Ne? Taze bir şey çıktı yine. Bu ne? Tutalım. İşte bu kadar.